gün eşidirəm bəzi yerlərdə ki, sizə də yəqin bu kletlər paylayıb bəzi namizədlər. Deyir ki, bizim hökumətlə heç bir problemimiz yoxdur. Bizim hökumətlə problemimiz yoxdur, amma bizim rəqibimiz olanın hökumətlə problemi var. Mənim bu Azərbaycanda kimsə ilə problemim yoxdur. Lakin xalqın haqqına girən hər kəslə problemim var. Xalqın haqqına girən hər kəsin qarşısındayım. Kim xalqın haqqını alacaqsa, bəli, mənim onunla problemim var. Mən insanlarımızın hamısını sevirəm. Mən insanlarımızın hamısına sevgi ilə yanaşıram. Mən insanlarımızın hamısının arxasındayım. O insanlarımızın mənə münasibətindən, məni sevib sevməməsindən asılı olmayaraq, mən onların hamısını qucaqlamağı bacaran bir siyasətçiyəm. Mən Ümum Respublika problemləri içərisində Milli Məclisdə bir deputatın, bir millət vəkilinin qaldıracağı çox problemləri sadalamaq istəyirəm sizin qarşınızda. Hava xoşdur deyə bundan istifadə edərək sizin zamanınızı alacağım. İlk növbədə hər bir ana, hər bir valideyn 18 yaşına çatana qədər dövlətdən uşağı üçün təminat almalıdır. O uşağın gələcəyi, o uşağın gələcəyini valideyn yox, dövlət düşünməlidir. Dövlət o uşağa sahib çıxmalıdır. Sağ olun. Sağ olsun prezidentimiz. Dövlətimiz o problemə sahib çıxmalıdır. Hər bir doğulan uşaq təkcə valideynin yox, dövlətin himayəsində olmalıdır. Bəli. Dövlət bunu qəbul etməlidir. Bunun üçün qanunverici baza lazım olacaqsa mərhələli sistem, lakin anadan olandan 18 yaşına çatana qədər hər bir uşağa dövlətin sahib çıxması və onun ən azı minimum istehlak zənbilinin miqdarı qədər pul almasını dövlətdən təmin edir. İkinci, eşq olsun. İkinci, edə biləcəyimiz ən böyük məsələ təqaüdçülərimizin təqaüdlərinin artırılması, onların övladlarından asılı olmaması, onların övladlarının indiyə qədər çəkdikləri əziyyətləri və iş yerlərindən sosial fonda ödədiklərinin miqdarında dövlət ən azı etibarlı və onların yaşayışına təminat verə biləcək qədər təqaüd verilməsini təmin etmək. Və ən başlıcası, qadınlarımız 55 yaşdan təqaüdə çıxmağı təmin olunmalı, kişilərimizin 58 yaşından. Lakin təqaüdə çıxanları da sən təqaüdə çıxmısan deyə vəzifədən uzaqlaşdırmaq yox, ona şərait yaratmaq ki, işini davam etdirsin. Ya minimum istehlak zənbilinin 2 misli qədər həmin adamlara təqaüd verib təqaüdə göndərməlidir, ya təqaüd aşağı olacaqsa iş yerlərində işlərini davam etdirmək üçün böyük bir qanunverici baza işlərini hazırlanmalı. İqbal müəllim. Bəli. Bu millət sizin arxanızda dayanır. Bəli, bəli, bəli. Bu millət sizin arxanızda dayanır. Yeganə şəxsiniz ki, siz başqa adamlar kimi bir ızına çox xalqı çatmamışsınız. Sizi biz izləyirik. Sağ olun. Siz yeganə xalqın, sizin arxanızda biz dayanmışıq. Sağ olun. Böyünləri bura yığışan adamların hamısını ayağı tutub bura gəlibdir. Sağ olun. Bu qəsəbədə elə ailələr var ki, böyün ayağı tutub sizin huzurunuza gələ bilmir. Onlarla maraqlanmaqla, dövlətə. Siz bizim sözlərimizi dövlətə çatdırmağa bir vasitəçi olun. Demirik siz bizdən ötəri zad eləyin. Sizin arxanızda biz dayanmışıq. Bizim sözümüzü sizə orada nümayəndə seçirik. Siz orada çatdırmağa. Böyünləri, mənim 70 yaşım var. Allah bilir. 70 yaşım var. O küçədən gəlib gedəndə, bu məktəbə gəlib gedən uşaqlarına yağış yağanda, rezin sapoq yev ayağıma. Dururam o suyun qırağında ki, uşaqlar gəndə dalmalım oca keçirdi. Mən küçələrinizdəki problemlərin hamısını bilirəm. Hər birini bu küçələrdə, yenə deyirəm, son 4 ildə dağıldı bu küçələrin hamısının asfaltı da filanı da. Nələr edə bilmişdik, etmişdik, çalışırdıq da, davam edəcəkdik. Nə yazıqlar olsun ki, bizim halalımıza haram qatdılar. Amma bu dönəmdə bizim halalımıza kimsənin haram qatmasına, bu seçicinin səsinə əl uzatmasına kimsəyə izin verməyəcəyik. Hər kəs nə səs veribsə, o səsin arxasında da dayanacaq və haqqımızda müdafiə edəcəyik. İqbal bəy! İqbal bəy! İqbal bəy!